Dəyərli izləyicilərim, sizə ev deyirəm. Çayları qoyun qabağınıza. Bir dənə bu mənzilə baxın. İlahi, nə gözəl. Yanır da mənzil. Adam hayl mayl olur ha. 4 otaqlı bu mənzil, dəyərli izləyicilər. 167 kvadrat sahədir, radnoy 4-dür. Bura zav otağıdır. Zavın o bir dənə tükülərmişə nəfis gözəlliyinə baxın. Divanın, stolun, televizor studentin yeri. 2 dənə lüstur. Yer palıdın vuşlu sopa raketi, üstün qalanından da görürsünüz. Bütün əşyalar hamısı xaricdən gəlmədi. Və belə bir gözəl mənzil satışda da əzizləyicilər. Açar bizdədir, sizə təqdim eləmək istəyirəm. Çıxa balkona, sonra mətbəxə keçək. Əgər dəniz mənzərə xoşlayırsınızsa, əgər dəniz mənzərə xoşlayırsınızsa, sizə gözəl bir dəniz mənzərə təqdim edirəm əzizləyicilərim. Biz haradayıq? Xətai metrosunun yaxınlığında yeni bir binadır. Birbaşa prospektə baxır. Obisi balkondan Heydəliyə mərkəzinə baxır və burada birbaşa dənizə baxır. Afiyətin Cəllov küçəsində hündür mərtəbəli binanın 14-cü mərtəbəsində bu gözəl mənzil ekskluziv olaraq sizin üçün təqdimat olunur və ekskluziv olaraq satılır. Digər otaqlara keçək, oradakı gözəlliklərə bir yerdə tamaşa edək əzizləyicilər. Bura mətbəx hissəsidir. Belə bir ara kəsməklə açılır, bağlanır. Bu proyekt radnoy proyektdir, əzizləyicilərim. Yəni, qanunu 4-taxtdır və buranın mətbəxi bu cürlə proyektdə yerləşdirir. Burada mərkəzi havalandırma var, xüsusi motor qoyulub, görürsünüz mərkəzi. Bütün iyi qoxu aparmaq üçün. Bütün elektronikalar hamısı yığılıbdır mənzildə. Xaldır yenə kimi var burada. İsti döşəmədir. Burada adası var. İndi koridora keçək. Mənzilin giriş hissəsi 14-cü mərtəbədən. Çıxırsan, qapıdan içəri girirsən, isti döşəmə, güzgü. Burada baltaş qapıları nəzərdə tutulub. Sizi yataq otağı ilə tanış edeyim. Bura valideyn yataq otağıdır. Amma bir yana umumi sanitar qovşağına baxın əzizləyicilər. Bütün aksesuarlar hamısı qroxdur. Yəni, təkrarçılıq olmasının, sözümdə pek çıxmasının mənzildə ucuzu heç bir şey yoxdur. Zaten videoda baxanda görürsünüz. Yataq otağı girən kimi bir, içində hamam otağı. Burası ütü otağıdır. Burada da lazım olan bütün texnika avadanlıqlar hamısı təchiz olunub. Elektrik sistemi, Panasonic dəzləyicilərim ən bahalı. Yataq burada yığılıb. Kondisioner var. Pərdəsi var, hazır dolu-dolu bir mənzildir. Sadəcə ayağınızı silin, alqı-sat gəlin birinci, sonra gəlin köçün mənzilə. İndi növbəti uşaq yataq otağını sizə təqdim edirəm. Burada da bütün mebillər vardır içində. Burada ümumi qardrob otağı var. Fikir versə, bütün yataq otaqların hamısında ya qardrob var, ya da sanitar qovşağı var. Ümumiyyədə 3 dənə sanitar qovşağı mənzildə var. Bu da dolu bir mənzildir, əşyalarla tam təmin olunub, vurulan aboylar deyil. Qəşək italyan ki boyadır, çox gözəl görsən, mavi çalarlarla. İndi sizə o başdakı yataq otağını görsədim. Gözəlliyə baxın, maşallah olsun, əla deyil. Kondisioner, pərdəsi, mebili. İçində, otağın içində hamıya lazım olan, mən həmişə demişəm, yataq otağında olmalıdır da bunlar. Bir dənə qardrob mu? Yekə, şikaf yığılıb. Gəldim bura, sanitar qovşağı və duşa kabin. Bax belə dəyərli izləyicilər, möhtəşəm bir mənzil. Kimə maraqlıdırsa, zəng edəsin mənə, açar məndədir, canlı-canlı təqdimat eləyək. Bu arada qiymət də mən sizə deməliyəm, elə deyilmi?
635 bin manat bu mənzilin qiyməti dəyizləyicilərim. Real alıcıyla da orada razılaşma olacaq. Barter olunmur, nəqs satılır bu cür vəziyyətdə. Allah hamıya qismət eləsin. Sağ olun, var olun.